İstanbul Boğazında minaya bənzər obyekt aşkarlanıb. Bu barədə Türkiye Milli Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, hadisə yerinə dərhal sualtı müdafiə qrupları cəlb edilib və onun zərərsizləşdirilməsi üçün xüsusi əməliyyat başlanılıb. Şu anda demir alıb kalkıyoruz. Sağ güvenli postu geldi zaten. Qeyd edək ki, Ukraynanın Odessa limanının ətrafı minalanıb. Son günlər həmin minalardan bir neçəsinin güclü axıntılar səbəbindən Qara dənizdə sürükləndiyi və İstanbul boğazına da çata biləcəyi barədə xəbərdarlıq edilirdi. Onu da bildirək ki, Türkiyə Sahil Mühafizəsi Xidməti minaya bənzər obyektin zərərsizləşdirilməsi işləri ilə bağlı ərazidə gəmilərin hərəkətini dayandırıb. İstanbul boğazı gəmilərin hər iki istiqamətə hərəkəti üçün tamamilə bağlanıb.